Mən Nərmin qızımızdan Allah rəhmət eləsin. Nə danışıramsa xahiş edirəm ki, axıra kimi Nərmin qızımızdan nə danışı axıra kimi dinləyin. Yoldaş, Nərmini öldürən elə Nərminin çəkçisidir. Kamil müəllimin oğlu Altaydır. Nolşirdi markalı maşın sürür, nömrəsi də 069'dur. Demək, onun qardaşı da, yeznəsi də polisdir. Çox adam bunu bilir, Nərmini öldürdüyünü. Qorxusuna heç kim demir. Yazır, o xəstə ilkini yalandan baxdılar içəri. Bax, o Altay öldürdü qədə. Öldü də ölən Nərminin qonşusudur. 100% əmin ol. Dəqiq deyirək. Ələkbərov Altay Kamil oğlu var. Dondarda 069 nömrə, nömrəli də 07 sürür. O Nərmini bədbəxt edib. Dondarda çox adam bilir bunu. Amma qorxusundan səslərini heç kim çıxarda bilmir. Heç kim ona bata bilmir. Dondarda riyaziyyat müəllimi var, Kamil müəllim. Onun oğludur. Balaca qardaş da polisdir. Qardaş, bu oğraş Altay çox maniak adamdır. Kənddə öz qardaşının arvadını zorladı. Çox maniak adamdır. Görün, nə gündəyik ki, bir qızın qatilini kəndir 80% bilir, amma deməyə qorxur. Kənd dedib onun əlindən, neçə nəfərə haqsız yerə döydürüb, apaz adamdır, üstündə qanunsuz tapanca gəldirir. Çox adamın dalaşanda üstünə silah çıxardır. Hamı ondan qatılır, bilir ki, arxası bərkdir. Traktorla dostluq, elə traktora arxasıdır. Deməli, o uşaq həmən vaxtı əlindən qaçmaq istəyir və çığırsın mı? Uşağın qorşuda iki nəfər, uşaq görür, əfraqlılığın adamıdır deyə, kənddə çox adam bilir səsin çıxartmır. Həmən bu qadirdən ilkinin əmsi olan bir qıbar. Onun və polisin boynuna qoydular, ilkinin və polisin boynuna qoydular. İlkini tuturlar da ilkinin əmsi oğlu, polisdə ilkinin əmsi oğlu polisdə işdən çıxarıldı. Barəsində istintak gedir. Fikir var ki, ilkinin əmsi oğlu polisi də tutturalar. Hamısını edən, bax bu Altaydır, milləti bəzbər etdi qəstinə. Uşağı qatırmağını, yandırdığını görürdü. Ələkbərov, Asif Əkbəroğlu, kənd sakini, bir də Rızayev, Vüsal Fərmanoğlu. Deməli, bu hal şahidləri kənddə danışıblar, Altayın öldürdüyünü və evindən Altayın subuta tapılır. Altayı örtbaslı elədilər. Uşağın qanı Altayın bazalından tapıldı. Və arabaya qoyub, gecə gətirib, əvvəlcədən yandırdığı yerə tullayıb. Arabada da qan izi tapılır. Qızımız Nərminin rəhmətliyin ikisi də qorxusudur. İlkin də bu da. Amma bir də düşməkçilikləri var. Gözə tuğlayanda həmən Asif görüb, Asifi necə zakona qoydularsa, Asifi necə qorxudularsa, Asif çirildi, səsini kəsdi. Nərminin əmisi oğlu bilir. Amma o da səsini çıxartmağa qorxur. Gezləsi mayor da mı? Gezləsi mayor. Qardaşı polisdir, hörmətli adamlarındır. Hamı qorxur da, prokurorun adamı, nazirlik adamı. Və cinayət təzə olanda Nərminin əmisi sızdırdı polisə ki, Altaydan şübhələnirlər. Deməli, Nərminin əmisini çağırıb, susturdular. Söhbəti, onunla Altayın söhbəti dayandı. Sən evi var, biz kəndə, biyabanlıqda, böyük arxın qırağında, orada boş evi var. Orada saxlayın qızı. O evdə çox gəlinləri, həmən o böyük arxın qırağındakı evdə çox qızların bakirəliyini pozub. Deməli, uşaq onun, Nərmin onun evinin yanından keçib nənəsi gilə gedirmiş. Zaten nənəsi böyüdü onu. Deməli, evin yanına ki, alladı, içəri salıbdı.
qaldı. Eynən özləri elədiyi prosesi elə. Bu polislər özləri elədiyi prosesi, hansı o mayor var orada. O elə eynən ilkinin boy